Bizim ev Mebel Şehri və Brand Electronics'in sponsorluğu ilə İBO Show başlayır.
Rehman Cebrailli. Nədəndir herkes İboşoya baxır? Çünkü İboşoda maraqlı bir proqram var. Sizin için maraqlı ve güzel ifaçılar var. Bunun nədəni budur. Çünkü herkes bizi sevir. Maşallah olsun ki, her gün canlı yayımda sizden gelen sevgi dolu mesajlar bunun təsdiqidir. Axşamın xeyir, Azərbaycan Televiziyasının dəyərli tamaşaçıları. İzlə məni, izlə. Hara gedirəm, oranı izlə. Bugün izlədiniz Instagram'da İboşov səhifəsini. Bugün izlədiniz bir çox xəbərləri. Və İboşov'da kimi paylaşdıq? Rəhman Cəbrayıllı, Samir Abuşov. Qarmon ifaçılar, dəyərli sənətkarlar, öz yaşıtları arasında çox sevilən sənətkarlar. Samir Abuşov və Rəhman Cəbrayıllı dueli hal-hazırda devam edir. Səhər saat 10 tamamdan bugünkü proqramımızın sonunda açıqlayacaq kim qalibdir. Yəni təbii ki... Yəni bu İboşov izləyicilərinin seçimidir. Xalq öz seçimini edib, Rəhmanın öz sevənləri, Samirin öz sevənləri var. Bizim tamaşaçılar kimi sevir, bizim tamaşaçılar kimi dəstəkləyir. Biz də bunu göstərəcəyik. Əslində bizim də tamaşaçılarımız xalqın nümayəndələridir. Bugün həmin xalqın nümayəndələri öz seçimini edəcəklər. Saat 20:50 biz açıqlayacaq ki, kim qalibdir. Baxın bu səs vermə hal-hazırda İboşov. Göstərin o Instagram səhifəsi, görürsünüz ekranlarınızda. İboşov Instagram səhifəsində davam edir. Səs vermədə iştirak edin, hansı qarmon ifaçısını bəyənirsiniz? Rəhman Cəbrayıllı, Samir Abuşov. Görək kimi qalib edəcəksiniz. Bu ana olan nəticələrə görə bu anda kim öndədir? Mən istərdim onu açıqlayım. Hal-hazırda öndə olan 68% səslə Rəhman Cəbrayıllı birinci yerdədir. Bir həyəcan verin oradan. Həyəcan, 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 Ruslan. Samir Abuşov 32 səs faizlə geridədir. 68% və 32%. Görək elə günün sonunda İboşov proqramının bitməyinə 5 dəqiqə qalmış səsləri dayandıracaq. Kim qalib olacaq? Rəhman Cəbrayıllı. Bugünkü yarışda görək səni nə qədər istəyənlər var. Çox sağ olun. Maşallah olsun ki, göz qabağında sevənlər çox. Sizi salamlayıram. Bütün ekran qarşısında yerləşən tamaşaçılarımızı, gözəl tamaşaçılarımızı, sədaqətli tamaşaçılarımızı salamlayıram. Çox sağ ol. Yəni, bu özü də bir şoudur. Bəli. Doğrudan da gözəl bir şoudur. Təmiz rəqabətdir. Yəni, heç nəyə biz burada olaraq, nəsə eləmirik. Hamısını burada izləyicilər. Samir qardaşımı da salamlayıram. Yəni, bütün o sənət camiyasında olan dostlarımızı salamlayıram. Hər kəs doğrudan da bir-birimizə qarşı yaxşı olmalıyıq. Bəli. Çünki yəni, hər birimizin, bəli, hər birimizin sənətimizə hörmət eləməliyik. Bir-birimizin şəxsiyyətinə hörmət eləməliyik. Mən də buradan Samir qardaşımı salamlayıram. Salamlayıram. Təbii ki, yenə deyirəm, xalqımız var olsun. O da eşənlərində iştirak edir. Mən də, yəni deməli, xalqımız sevilir. Ən birinci sevir və dəyər verir. Öz, sevilənlərdən, şənliklərində, öz xoş günlərində bizi dəvət edirlər. Düzdür. Yəni, bunun özü elə bir qalibiyyətdir. Və sizə təşəkkürümü bildirirəm. Yəni, o çox gözəl bu verilişə rəng qatmışsınız. Bəli. Ondan, çünki yəni, bu davamiyyətli olsun inşallah. Dünəndən etibarən artıq Fərhad Tufan Mübariz yarışmasında Fərhad qalib oldu. Çox gözəl. İndi bugün görək Rəhman Samir yarışmasında çox kimdən? Gözəl. Yəni, inşallah ki, belə necə deyim, bir davamiyyətli olar. Gözəl bir verilişdə, gözəl şu oldu. Doğrudan da yəni, diqqət cəlb eləyən bir şeydir. Bəli. İnşallah. Səs verənlər də çoxdur. Burada səs verənlər var ki, baxın, hər birinə özüm nəzarət edirəm. Kim sizi və kimlərsə Samiri dəstəkləyib. Hər birini bax görürük burada. Rəhman, Samir, hər birinizin çox adı var. Gözəl. Günün sonunda, günün deyəndə proqramın sonunda açıqlayacağam. Hə, Rəhman. İnşallah. Hər şey gözəldir. Mən buradan bütün, yenə deyirəm, o bölgələrimizi, bütün Azərbaycanımız var olsun, hamısını salamlayıram və Güney Azərbaycana mən o qədər dəstəkləyən dostlarımız var ki, yəni, ümumiyyətlə, bugünkü günü demirəm, amma yəni, ümumiyyətlə, mənim o Instagram, TikTok səhifələrimə o qədər yazırlar, mən buradan Güney Azərbaycanımızı salamlayıram, var olsunlar, yəni, o qədər xoş sözlər yazırlar, o qədər
yani ifalarım mesela görsen ki bizim ifaları paylaşırlar, paylaşım edirlər. Hər biri var. Orada da mesela milyonlarla izlemesi olur. Çox sağ olsunlar. Bana təşəkkür edirəm bütün xalqımıza, millətimizə. Ramin gedək Ramin. Getdik. Ha, Əjdaha Ramin. Dərb alətlərində. Nağarada Cavvar. Sintez Ruslan. Şalı balası Agil sazda. Gitarada Ali Şan dostlar. Şonun aparıcısı İbrahim Azeri. İbrahim Azeri. Dəvət edim gəlsin qonaqlarımız. Gözəl səsli ifaçı, gözəl o avazı ilə bugünkü proqramda da canlı ifalarını oxuyacaq. Emil Məmmədov gəlir dostlar öz ifası ilə. O mənim özümdür, özüm dildə sözümdür, sözüm həvəslə eşqlə dünyaya baxan gözümdür. O mənim özümdür, özüm dildə sözümdür, sözüm həvəslə eşqlə dünyaya baxan gözümdür. Yeniden sizi görməyimə çox şad oldum Məməz dostum və Rəhman və onun gözəl musiqi heyətini salamlayıram. Bizi izləyən bütün tamaşaçılara xoş istirahətlər arzu edirəm. Təbii. Mənəvi qida olaraq ruhlarını inşallah ki gözəl musiqilərlə qidalandıraraq. Sizin sayənizdə. Təşəkkür edirəm. Xoş gəldin qardaş. Çox sağ olun. Bugün canlı ifalar olacaq. Emil. İnşallah. Düzdür, o yazılan mahnılar var, papurlər var. Onlar hər biri öz yerində amma canlı ifanız bir başqadır da.
O mütləq şəkildə oxunmalıdır bugün. Bir canlı ifa eləyəcək. Bugün ümumiyyətlə, üç qonağımızın üçü də canlı ifadan qorxmayanlardır. Kimsə deyə bilməz ki, mən nə bilim, canlı bugün oxuya bilmirəm. Hər birinə, gecənin hansı saatında deyirsənsə, canlı oxumaq problem deyil. İndi dəvət eləyəcəyimiz xanım da elə canlı ifaları ilə muğam müsabiqəsinin qalibi oldu. Gözəl muğamlarımızı səsləndirdi. Daha sonra Azərbaycan hüdudlarından kənarda da muğamlarımızı səsləndirərək qızıl medallar aldı. O hansı medallar olub, birazdan elə onların da təqdimatını verəcəm. Dəvət edeyim, gəlsin. Nisbət Sədrayeva gəlir, dostlar.
Bəhət xanım, xoş gəldiniz. Xoş gördük, axşamınız xeyir olsun. Mən də bütün tamaşaçılarımızı salamlayıram. İbrahim, dəvətin üçün minnətdaram. Musiqiçilərimizi, dəyərli dostumuz Emil qardaşımızı salamlayıram. İnşallah... İfadakı möhtəşəm. Hə, biraz mənim bugün səsimdə problem var, amma çalışacağım canlı oxuyum. Gəlmişəm ki, canlı oxumamaq şansınız olsun bugün. Bugün canlı mütləqdir. Emil'lə dueliniz olacaq, duetiniz olacaq, hamısı yerində olacaq. Duel də olacaq. Niyə də yox? Belə gecə çağırda duel eləyəcəksiniz. Hə, duel olar. Niyə də yox? Olsun da. Eyni illərdə təsamısınız, yoxsa nisbət sizdən? Yox, mən yaşda böyük olaram. Mən təhsil almışam 2002-2006-cı illərdə. Yəni, nisbət balaca bir qızdır. Maşallah, səndən təhsil alanlardan kim var indi sənətdə? Mənlə təhsil alanlardan, bu dəqiqə... Məşhurlardan. O yadıma düşəndə deyərəm. Yoxdur da demə məşhur. Bir dəqiqə var, sən... yox, deyərəm. Yox, var. Bu ya da özündən yəni, məşhur görmüşsən. Bir dəqiqə yalan deyərəm da, yəni səhv deyərəm. Yalan yox, səhv demiş olaram da. Bu dəqiqə... Məşhur olub olmadığını. Yox, yəni həmin illərdə, həmin illərdə... Kim birinin adını denən? Valla kim deyim, bu dəqiqə yadıma düşmür. Demək, yoxdur da məşhur. Yadı... Yox, var. Məşhur olsaydı, var, həmin illərdə deyirəm. Falan kəs, məsələn, Rəhman, İbrahim. Yoxdur da, demək. Təhsil almaqdan deyirsən də, İbrahim. 2006-cı illərdə. Hə, mən bu dəqiqə yadıma salamıyorum. Aktyorlardan bilirəm, Elşən bizi ilə... Hacı Babay. Yox, bu nədə onu adı? Orzov. Hə? Bu... Elşən nədə o? Fəlakət. Elşən, fəlakət Elşən. O, hə. Sonra İlkin bizi ilə paralel oxuyublar, amma yəni bir illərdə... Müğənilərdən bilmirsən. Sonra Elçin var idi bizim... Müğənilərdən bilmirəm, yəni yadıma düşmür. Demək elə bir dən müğənil salmışsan, da aktyorlar. Yox, məndən sonra onlar, məndən əvvəl olar, amma bizim ilə təsadüf edilən yadıma düşmədi. Düşər deyərəm də. Yaxşı deyərsən. İndi dəvət eləyim həm saz ifaçısı, həm ifaçı, həm də gözəl şeirlər də deyir hərdən. Gözəl də mahnılar yazır, özü də oxuyur. Hələ bir qohum da o mahnısı ilə elə burada Aqilin sazı ilə məşhur oldu. Sənin sazın düşdü ona. İndi görək, öz mahnısını hər kəsə deyir halal xoş olsun, oxusunlar, məşhur olsunlar. Görək, həqiqətən bu ürəkdən gəlir o söz, yoxsa yox. Öz ifası ilə bugünkü proqramımıza giriş edəcək Ziyadxan Kəlbəcərli. Anam olur koca karım, yuhu gördüm gece yarım. Anam olur koca karım, el eyledi bana sarı. El eyledi bana sarı, geleceğim anam geleceğim. Güzel anam ben geleceğim, geleceğim anam geleceğim. Güzel anam ben geleceğim. Görüb şən olacam, hər dərdimə fən olacam. Səni görüb şən olacam, hər dərdimə fən olacam. Sənə baxan mən olacam, gələcəm anam, gələcəm. Sənə baxan mən olacam, gələcəm anam, gələcəm. Gələcəm anam, gələcəm. Canım anam, ben geleceğim. Geleceğim anam, geleceğim. Güzel anam, ben geleceğim.
deniz hay gələcəm Quzaq dolur hay gələcəm Sevgiləriz hay gələcəm Quzaq dolur hay gələcəm Yaz gəlməsəm yay gələcəm Yaz gəlməsəm yay gələcəm Gələcəm anam gələcəm Gözəl anam mən gələcəm Gələcəm anam gələcəm Gözəl anam mən gələcəm Seni görüp şen olacağım, her derdime ten olacağım. Seni görüp şen olacağım, her derdime ten olacağım. Sana bakan ben olacağım, geleceğim anam geleceğim. Sana bakan ben olacağım, geleceğim anam geleceğim. Geleceğim anam geleceğim. Gələcəm anam, gələcəm Gözəl anam, mən gələcəm Gələcəm anam, gələcəm Əziz anam, mən gələcəm Gələcəm anam, gələcəm Canım anam, mən gələcəm Gələcəm anam, gələcəm Gözəl anam, mən gələcəm Gələcəm anam, gələcəm Canım anam, mən gələcəm Gələcəm anam, gələcəm Gözəl anam, mən gələcəm Yatxan Kəlbəcərli Gəldin Gəldim Xoş gəldin, nə var, nə yox? Çox sağ olun İlk öncə Rəhman qardaşım başda olmaqla bütün ansambl heyətini salamlayıram Sizi salamlayıram Gözəl həmkarlarımı salamlayıram Xoş gəlmişsən. Tamaşaçıları salamlayıram. İndi xoş gəlmişəm də mən həmişə xoş gəlmişəm. Bəli, xoş gəlmişsən. Əli dol da gəlmişsən. Bəli. Onu açıqlamağa ehtiyac yoxdur. Sazlı, sözlü. Sazı burada, sözlü sinəsindədir onun. Amma saz ifaçılığın çox az. Elə bil ki, çox istifadə eləmirsən o sazdan. Ancaq keçmişsən bu müğənniliyə. Yox, sazı məktəbdə çox istifadə edirəm. Məktəbdə yox, efirlərdə. Yox, elə. Toylarda da ifa edirsən sazı, amma Son vaxtlar efirlərdə, ancaq bu öz yazdığı mahnılardır. Onları bir az tanıdaq sonra inşallah. Bu da öz mahnın idi. Bəli, bəli. Bunun sözləri Aşıq Mahal Coşqunundur. Qazaxlı balasıdır. Allah can sağlığı versin. Aha. Musiqisi mənimdir. Amma bu ifanı ərsəyə gətirən mənim ustadım, mənim hal-hazırda müəllimim Aşıq Meyti. Hər bir, bütün Azərbaycan tanıyır. Buradan da salamlarımı çatdırıram. Afil müəllimə salamlarımı, Rahib müəllimə salamlarımı çatdırıram. Onların köməkliyi ilə bu mahnı ərsəyə gəlir. Maşallah olsun ki, ifaçılar da gündən günə çoxalır. O, elə bil ki, hansısa bir fabrikdə oradan buraxırlar ifaçıları. Necə gəldi buraxırlar? O keyfiyyətli, keyfiyyətsiz paltarlar var. Yəni, bunun da keyfiyyətinə baxmırsan. Müğənniyə əl vursan, top vurur. O paltarlarda da olur. Bilsiniz niyə? Paltar əl vursan, top vurur. Səncə, Emil, 10 milyondan çox azərbaycanlıyıq da. 10 milyondan çox azərbaycanın neçə milyonu müğənnidir? Və yaxud da milyon olar, bir milyon olmaz. Milyon olmaz. Milyon olmaz, amma yəni onun səbəbi siz nədədir? Mən belə düşünürəm, öz subyektiv fikrimdir. Baxırlar müğənnilər bir balaca o şov xarakterli verilişlərdə görürsünüz ki, evlərini, maşınlarını və yaxud toya gələndə onların hamısını görürlər, deyirlər. O düşəncə müğənni olmağa səbəb. Yəqin deyir ki, düşünür ki, bu müğənni də buradan indi asanlaşıb. Yəni, əvvələ qayıtsaq, əvvəl canlı toyları oxuyurdular müğənnilərimiz. Yəni, rəhmətim Məmməd Bağır olsun, Məhəbbət Kazımov olsun, yəni digərləri də, onlar hamısı canlı ifa eləyiblər. Amma indi fonoqramanı qoyur ora yarım saat, heç nə, o da mən başa düşəməm, evyəsi verə bu pulu, demir, özün qazanırsan, özün verməlisən, evladın istəyir, xoş günündür, sən arzu etdiyin müğənnini dəvət elə bilərsən. Amma bu gəlibsə, bu bir dənə, iki dənə mahnısını oxusun, qalanlığı heç olmasa canlı tələb elə də, bəs buna pul versən. Mən sənə razıyam. Elə bir prakata götürürsən, paltarı giyinirsən, sonra qaytarsan. Toylara dəvət eləyirlər, o toy başqa. Proqramda o, bəzən elə müğənnilər gəlir ki, tamaşaçı Instagrama yazır ki, o müğənnini siz niyə çağırmışsınız, nə bilim, o həm nə görkəmi var, və yaxud da səsi yox. Mən hərdən bildirmək istəyirəm ki, bu proqram mənim zövqümcə qurulmayıb da. Bu tamaşaçıların zövqücə qurulub. Bugün o tamaşaçı bu müğənnini sevirsə, demək biz də dəvət eləyirik. Yəni, demək, tamaşaçının zövqü ilə biz bu proqramı... Mənim zövqümə qalsam, mən hər gün sizin kimi müğənnilər dəvət eləyərəm. Canlı oxuyan, xanəndəsi, saz ifaçısı. Mən onu dəvət eləyərəm, təbliğatımı aparam. Amma hamı da onu sevmir axı.
Reallıq budur. Düzdür, Nüsbət xanım? Valla, düz deyirsiniz əslində. İndi bu saat Emil qardaşımız düz deyir ki, məşhurlaşmaq çox asandır. Sosial şəbəkələrlə hamı canlı yayın açaraq məşhurlaşır. Aha, bir dənə mahnı oxudu. Bəli, bir dənə mahnı oxudu. Nəinki, özür istəyirəm, Nüsbət xanım, sözünüzü balla kəsim. Nəinki oxumaq, ifa eləməyə, yəni bugün tanınmaq 2x2-dir. Yəni o tanınmaq baxır hansı səviyyədə, sambal var, var da sambalsız. Elə belə, yəni baxırsan komentar yazırlar, altdan nə gəldi, üzr istəyirəm, söhüşdən tutmuş hər bir ifadəyə qədər orada yazırlar. Bu insan da onu qəbul eləyir də. Elə vətsiz adam olmaq istəyərdim. Sən, yox, yox, elə də yox da, yox, hərənin öz... Onlar necə doğulur, elə... İbrahim, hərənin öz şəxsiyyəti, öz mənliyi, öz düşüncə tərzi... Bax, indi Emil deyir, o, nəsə paylaşırlar orada şərhlərdə nələsə... Elə vətsiz nə qədər olmaq olar ki, oxuyasan, çöküm bir qəfiqdən... Elə necə o deyanlar, kiməsə deyirsən, rahat da gəzirlər, deyirlər, belədir də... Mənim qardaşım, o, bilirsiniz, arsız adam həmişə rahat gəzirdə. Şəxsiyyətdə adam bir az narahat olur. Narahat olur. Adım ataram, birdən burada səhv ataram baxdım. Mən gedəndən sonra heç olmasa arxamca danışmasınlar ki, bu belə də o. Şəxsiyyətdən, mənlikdən, vicdan, içindəki o vicdan o. Buradan bir boğulma gəlir ey adama. Ay sağ ol. Nəfəs ala bursa. Amma indiki zamanda sosial şəbəkələrdə hamımız varıq, hamımız görürük. Yəni, elə bir insanları elə bir vəziyyətdə görürsən ki, deyirsən, ilahi, bunun görünüşü ilə danışığı, davranışığı, xarakteri üstə gəlmir. Yəni, belə... Razıyam. Hörmət eləmək istəyirsən, görürsən, o da hörmət deyir. Zəhət, hansı universiteti bitirmişsən? Yoxsa universitet oxumamışsın? Xeyr, hal-hazırda mən Ağdam Musiqi Kollecində oxuyuram. Hal-hazırda təhsil alıram. Elə bir tez oldu, hə? Gedişdiyimi sanmırsan ki, gedişmirsən? Yox, oxumaq yəqin ki, Firuz Məmmədov, Firuz müəllimə də salamlar göndərirəm. Bizim kollecimizin direktorudur. Firuz Səxavətdə yəni, bildiyiniz Firuz Səxavətdə. Ağdam Musiqi Kollecinin yeni, artıq bir... Bəli, bəli, Ağdamdır. Sən orada yaxsan ki, sən Mingəçevirdən ora gedirsən. Hər gün geyib, dərsimə geyib. Nə danışırsan? Sən elə maşının elə benzini ona çatdırır. İbrahim, yox, hər şey qoyaq bir qırağa. 30 ildə arzu edirik ki, biz ora gedək. Yəni, bu insan musiqi təhsilindən başqa da ora getməyə də canlıdır. Şaldan azad olmuş torpaqdadır ki. Xeyr, əvvəldən bizdə. Elə uzanlıdadır da, o bizdəyir. Orada gedəcəklər də. Havası gəlir də yenə. Havası gəlir, aysa. İndi sən bilmərsən, Ziyad var. A, D, M, İ, U hansı universitetin qısaldılmış adıdır? Nədər? Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universiteti. Sən Ziyad Xansan. Ziyad Xan dövrəm, Emil Məmməd o, o universiteti bitirdiyimə görə yəni... Yox, mən onunla çalışıyorum, universitet deyir, oxumamışam da, kollec oxur. Deyirəm ki, A, D, M, İ, U. Hansı universitetdir? Azərbaycan Dövlət Musiqi İncəsənət Universiteti. Hansı? Azərbaycan Dövlət Musiqi İncəsənət Universiteti. Mədəniyyət İncəsənət Universiteti. Bilmirdə, bilmədiyi bir şey soruşursan. Səndən soruşmuram, Ziyad Xandan. Ziyad Xandan soruşsam, bilmədiyi bir şey soruşur. İnşallah orada qəbul olaram, onda dəqiq deyərəm. Sən hər şey bilirsən, Emil? Mən üçün maraqlıdır, Emil, bir müğənni, bir məşhur sima. Günlərin bir günü olar, Allah eləməmiş, deyirlər, yad planetlər var, axı. Onunla üzləşərsən. Nə deyərsən ona? Nə deyərsən, dilimi başa düşsə deyərəm. Yədə birdən düşdü də, dedi ki, sən danış qardaş, mən sənin dilimi başa düşəm. İlk soruşduğun sual nə olar, söz nə olar ki, ay falan kəs, davamını sən gətir. Mən üçün maraqlıdır olan yaşam tərzi. Deyərəm, mən bir günlük heç olmasa apar gətirəm. Apar gətirəm. Baxım görüm, orada nə iş görsünüz, siz neyində çevirirsiniz oralarda. Bizə maraqlısınız yəni. Başqa nə deyə bilərəm? Ziyad xan, sən nə soruşarsan? Valla, mən elə... Allah eləməsin, onunla üzə gəlir. Həm oğlu deyək, yola çalaram, çıxar yenə. Heç nə soruşmadım. Nisbət xan, bəsi? Mən burada zorla yaşayıram, mən lazım deyir plan insan. Mən üz-üzə gəlsəm, birinci deyərəm ki, o lazımsız olan müğənnilər var, onları götürüb aparır. Tək apar. Qaytarmasın. Onların bir aparatı var, gəl durur deyir. Biz YouTube-da baxırıq, belə çəkir aparır. Mən inandırım ki, o lazımlı müğənnilər aparaca, lazımsız. Ən çox lazımlar gəlir. İbrahim, bəs sən nə deyərsən ya? Bəs sən nə istəyərsən? Boğulmamı götür. Bəs o. Mən o görsəm, yaxşı bir sözlər deyərəm. Əslində, mən də istəyərəm, Emil kimi, gedim ora. Gedim, görüm. Maraqlıdır da. Çox maraqlı, ondan həyatı. Amma əslində onu görməyəsiniz. Hədə, inşallah görmərik. Ölümsüz bir şey deyə, yəni. İnşallah görmərik. Bəs özünüz, bax, aparıcıyam, sizə suallar verirəm. Sizdən də o suallarıma cavab istəyirəm. Bəs özünüz aparıcı olsaydınız,
Tutaq ki, Nisbət xanım, siz aparıcısınız, bir qeyri Nisbət əyləşib orada. Ona nə sual verərdi? Sizin kimi xanəndədir, muğam müsabiqəsinin qalibidir və bir neçə laureatlar var. Nə sual verərsən ona? Nə bilim, elə sual verdin ki, mən... Ki, nəyi maraqlı olar sənin üçün? Ki, Nisbətin sənəti var, səsi var, hər şey qayda qanunu. Nə sənin üçün maraqlı olar? Bir aparıcı kimi soruşarsan, Nisbət, bax, bunu ücə sual. Nə? Emil, sən də fikirləş. Mən fikirləşmişəm ucaq. Hə, nə deyərsən özünə? Özün aparıcısan Emil Məmmədov kimi qırmızı qalstukunu taxıb, qara pencəyini giyinib oturub orada. Yox, illər öncə, yəni aparıcıların bir dənə verdiyi bir sual var idi. Onu deyəsənsə qoymaq düşmür. Mən onu demirəm. Mən deyirəm ki, illər öncə aparıcıların verdiyi sual var idi ki, gələn hər müğənnə deyirlər ki, siz bu sənətə gəlməkdə kimə borclusunuz? Aha. Belə bir, nə bilim, bir lazımsız bir sual da yəni. O bizdə olmur o sual, nəyə görə? Çünki masazıra çox yaxınıq, duzlu, o duzsuz aparıcılarında. Mən sual verərdim. Şəhər aparıcılarında daha çox. Mən sual verərdim ki, ifanızdan hal-hazırda razısız mı? Emil soruşur. Mən soruşuram ki, filan kəs, məsələn, siz ifa edirsiniz, hə? Yəni, öz ifanızdan razısız mı? Soruşduğun aparıcının o damara baxıb qan alma söhbəti var. Sən aparıcı, özün kimi ifaçı o sualı verəsənsə, demək sənə savadsız aparıcısan. Çünki onun ifasına bələdsən. Yox, mən özüm kiminə vermərəm. Özüm kimi ifaçıya vermərəm. Mən özün kimisinə soruşuram ki, hər şey yerindədir. Nisbət xanda hər şey yerindədir. Ziyad xanda hər şey yerindədir, səsin yerindədir. Ziyad xana da, mən o sualı vermərəm. Mən o sualı elə müğənnilərə verərəm ki, yəni görüm o vicdanı bir balaca tərpənirmi içindəki, yəni mən cəmadı alladıram da görə. Bax, bu bir aparıcı xanım var idi. Aparıcı deyil də, aparıcının A hərfi yox idi onda. Aparmaq istəyən. Aparmaq istəyən, özün apara bilirdi, amma aparıcı veriş aparanmırdı da. Bir gün onu belə qoydum qabağıma, belə yaxşı mənada, üz-üzlə, tit-tit. Dedim, ümumiyyətlə, özün-öz aparıcılığı bəyənirsən. Qoydum ona faqlarla, bax, burada bunu deyirsən, burada bunu deyirsən. Bax, Allah şahiddir ki, səhərsi gündən o ifrə çıxmadı. Dedi, sən düz deyirsən. Amma mən bir dənə belə bir söz deyərdim. Amma siz deyəndə bizimkilərin yenə abur həyası gəlir, deyirəm, bu aparıcı düz deyir. Amma mən şahidiyəm də, İbrahim, burada olan musiqçilər də, yəni müğənni həmkarlarım da elə başda da sən olmaqla, yəqin ki, mənim sözümlə razılaşarsan. Bugün səhnəmizdə də və elə verilişlərimizdə də elə müğənnilər dəvət alınır ki, yəni kök xaric, ritim yox, musiqi hissiyatı yox bu insanda, anlayışı yox, amma özünü elə bəhbəhlə tərifləyir. Valla, mən otururam, nəyisə oxuyanda bir insanıq da, yəni bu havanın şəraitinə uyğun olaraq etiraf edək ki, normal insan müğənni olmasın. O da xəstələnə bilər, hamımız. Bizim fərqimiz nədir insanlardan? Bizim fərqimiz müğənni olmağımızdır da, yəni bu Allahın vergisi olaraq qalan eskəsdən biz heç bir şeylə fərqlənmirik, insanıq da. Həmən o dediyiniz... Müğənninin tuğa gəlməyini görəsiniz. Yəni, elə ona gətirirəm ki, mən məsəl üçün haradasa bir balaca səsimdə bir narahatçılıq hiss eləyəndə özümə gələ bilmirəm. Yəni, o ki, toyda belə oxuyanda... Toyda belə oxuyanda özümə gedirəm ki, burada niyə bu belə oldu? Bunun əziyyətini çəkirəm də. Özüm özümdən dalaşıram. Öz içimdən dalaşıram. Ki, belə olmamalı idi. Ay, sağ ol. Amma... Onlara sən... Yəni, adam da var ki, deyir ki... Sənə səsin var deyə o qədər narahatsa. Onlar çoxsun səsi yoxdur, ona yenə narahatsa. Elə ona görə də... Olmayan nəyinə görə narahatsa. Onlar rahat... Bax, mənə həmişə efirlərdə belə bir sual işlədirlər aparcılar ki, niyə sən sənətin var, səsin var, sən gözəl görünüşün var, niyə sən efirlərə çıxıb... Məndən getmirəm söhbət. İmumiyyətlə sənətkarlara sual verilər ki, niyə sən efirlərə çıxmırsan, təmbəliyirsən? Niyə səbəbi odur ki, bu insan fikirləşir ki, bu mahnını oxudum, yox, bu mahnını mən bir də oxuyum, bir də gedim studiyaya, bir də deyim ki, burasında burası var. O qədər o mahnı ilə vaxtını itirir ki, bu birisi girir, oxuyur xaric, ağzına gələn oxuyur, çıxır elə efirlərə də deyir ki, mən beləyəm. Həziyyəsən. Ona görə də tutuzdur. Sən nə sual verərsən özvə? Özün Yəni, özün kimi birinə bir aparıcısan da, nə sual verir? Yəni, onun haqda heç bir sual vermərəm. Mən ona deyərəm ki, mən necə aparıcıyam? Sən nə demək istəyən ki? Sual verir də sən sualıcı. Sən mənə deyirsən onu. Sən nə sual verərsən yəni? İbrahim edirsən. Sən mənə deyirsən onu. Mən aparıcı deyiləm. Demirsən, sən aparıcısan. Yəni, mən necə aparıcıyam? Super. Ay, sağ ol. Nömrə bir. Səmimi. Səmimi. Nömrə bir. Bura bir ocaqdır. Gələn hər kəs orada rahat olmalıdır. Rahat olmaq üçün aparıcı gərək ev yəsi olaraq o şəraiti yaratsın. Aparıcı var, müğənnini əzir, yəni mikrofonundan istifadə edir, verilişindən istifadə edir, tənqidlərə yol verir, nə bilim, hətta təhqirə də belə yol verir. Yəni, elə vəziyyət yaradır ki, müğənnini orada elə bilə evə qonaq gəlib, sən ona şərait yaratmırsan, bu Allahın suyunu o normal şəkildə etsin. Yəni, hər şey də elədir. Sağ ol, İbrahim. Yox, xidmətlər də var.
71% səslə Rəhman Cəbrayıllı artıq soyqırım eləyib. Hücuma keçir. Rəhman fanatları artıq hücuma keçib. 71% səslə Samir Abışovu geridə qoyub. Samir Abışov 29% səslə öndədir. Səs verməmiz davam eləyir. Proqramın sonuna kimi səs verə bilərsiniz. İndi isə hara gedirik? Heç yerə getmirik. Reklamlara baxırıq. Reklamlar. Bizim ev mebel şəhəri və Brend Electronics'in sponsorluğu ilə İbo Show reklamlardan sonra davam edəcək. Bizim ev mebel şəhəri və Brend Electronics'in sponsorluğu ilə İbo Show reklamlardan sonra davam edir. Dünya, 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 d
qardaşın könlümə dərd otağındır. Saralan yarpağın sınan tağındır. Saralan yarpağın sınan tağındır. Qayıt, qayıt, qayıt sonudur. Alma
Məmmədov. Çox sağ ol. Səsinə sağlıq. Siyad xan, sən sazla aşıq havaları ifa edirsən, yoxsa yox? Bəli, bəli. Ha? Mən belə aşıq sənətini oxuyuram da, mənim qardaşım. Gəl görüm bura. Gəl. Gəl görək. Aşıq mahnısı. Mən verdiyim sözləri o aşıqlar kimi oxuyasan. Gəl, gəl, mənim sözlərim var burada. Canlı canlı. Bu sözlər var ha. Bunları aşıqlar necə oxuyur, aşıq havaları. Elə oxuyacaqsan. Hə, görək. İbrahim gələk o qafiyə uyğun olaraq hansısa bir musiqi düşsün. Özü o, tutursun. Keçən dəfə Miro mahnısını aşıqımız oxudu. Düzdür, indi kəndimiz musiqisi üstündə çox mahnılarımız var. Yəni, ola bilər də indi, maşallah Ziyadxan. Ziyadxan bacaracaq onu, bacaracaq. Ziyadxan, elə bundan başla. Ya bundan başla, fərqi yoxdur. Hansını istəyən başla. O aşıqlar kimi oxuyursan. Çox apardım. Necə oxuyam? Hamısının gözü zəif oldu. Bura gələn hamısının gözü zəifdir. Gedin gözlərinizi düzəltdirin də. Biliyorum, hansı havayla gedirəm? Keçən dəfə mübariz deyir ki, mən eynəksiz oxuya bilmirəm. Eynəyini də qətizdirdik bura, oxudu. Ay, sağ ol. Əla gedir. Niyə oxumadın? Bu şeiri əzbər bilmək lazımdır. Bu bir sən hansı mahnıdır? Bu mahnını bilirsən? Bilirsən onu? Oxu görüm hələ bu mahnını. Qoy mahnının əslini bilsinlər. Qoy nisbət oxu. Bax bu. Aha. Bu gecə yox gözlərin xəyal. Deməli, bayaq ki o var idi, aşıq havası. Aşıq havası var idi. Bu mahnını oxu, bunu. Bunu. Hə, bunu, hə. Şəhə, bayaq ki hava ilə davam edin. Oxudu, mahur üstündə oxudu da onu. Qafiyə salıb mahnısını. Bunu oxuyum, bəmək ki. Yo, yo, bunu. Yoxluğuna indi duymuşam. Bu hansı mahnıydı, oxu. Yoxluğunu mən indi duymuşam. Allah bu həsrətdən çoxdan doymuşam. Elə bilməsən mənim bir daha
gece gündüz deniz kimi coşup çağlar. Canım söyle ha. Ah görsünüz. İstənilən mahnını aşıq havalarında səsləndirmək olar. Milli musiqimiz elər. O kim deyir? O peşəkarlıqdan ibarətdir. Bəli, peşəkarlıqdan irəli gəlir o. Kim deyir ki, bu mahnı əşi o mahnılardan deyil. O mahnıları belə gözəlləşdirmək olar. Əslində bu mahnıların hər biri sevilən ifalarımızdır. Əslində bu mahnını mən birinci dəfədir nə toyda. İndiyənə qədər bu mahnı mən heç bir yerdə oxumamışam. Elə işlər bizdə yaşanır da. Hə, seçin görüm birini, hərəniz birini. Seçin birini. Ziyad xan birini seç, açma. Açma. Deyəcəm açar. Birini seçin. Hə, kimə nə çıxdı? Səndə nə çıxdı? Aygün Kazımova səndə. Məndə İbrahim Tatlıses. Sizdə Bülent Ersoy deyirsən. Kimdir? Alişan. Onların mahnısını oxuyacaqsınız. Dəyişə. İndi bir dənə xanımımız var da, iki variyən verirəm sənə. Hə, Aygün Kazımovanı oxuya bilərsən. Onda gəl səndən dəyişə. Alişan verim sənə. Tamam, yaxşı. Alişan buradadır, əsli buradadır. Nə olacaq ki? Hə, onların repertuarından mahnılar oxuyacaqsınız qısa-qısa. Bilirsənsə, Emil, başla. Sizdən başlamaq lazımdır, qardaş. Amma çox uzun yox, qısa-qısa. Ya Allah, getdik. Bir dənə mahnı oxuyub, onu oxuyacağım da. Zor geliyor her güne, hasretinle başlamak. Kavuşmak istiyorum, her an sana kavuşmak. Zor geliyor bir tane, yokluğuna alışmak. Çare ise aşkıma, seninle korkmadan seninle ölmek isterim, seninle yaşamak, seninle ölmek, hayatı seninle sevmek isterim. Çare ise aşkıma seninle ölmek, korkmadan seninle yaşamak, seninle gülmek, hayatı seninle sevmek isterim. İhtiyacı var, var ihtiyacı var, ruhumun sevgine ihtiyacı. Şu gençlik ömrümün bir çare gönlümün, sana her günümün ihtiyacı var. İhtiyacı var, ihtiyacı var, ruhumun sevgine ihtiyacı. Şu gençlik ömrümün bir çare gönlümün, sana her günümün ihtiyacı var. Mühteşem sen Emir. Ziyad Xan, davamın getir. İbrahim Tatlıses'ten Ziyad Xan oxuyacaq. Hə. Ah, başı duman, pare pare. Yol ver dağlar, yol ver bana. Gönlüm geçmek ister yara. Yol ver dağlar, yol ver bana. Yol ver dağlar, yol ver.
yolu. Geçip geçsem yara dolu. Gözlerim yaşa ya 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 haydi dolu dolu. Yol ver dağlar. Hazır mıyız? Ben insan değilim. Ben kulun değilim. Kalırım, kalırım, kalırım dünyaya. Beni sen attın. Çile çektirdin, derman attın. Madem unutacaktın, ah beni neden yarattın? Möhtəşəmsiz. Gələk Nisbət xanıma. Nisbət xanımı dəyişdik də, yenə dəyişdik. Bizi işə salmısan, vallahi. Rafet romandan oxuyacaq. Nisbət Sədrayeva. Buyurun. Vallahi hiç, o qədər də yaxşı mansın bilmirəm. Birin bilirəm, onu oxuyacam. Üzdən oxu, telefondan oxu. Belə bilirəm də, yəni yaxşı bilmirəm. Telefondan oxu, nə olacaq ki? Əlində tut oxu. Yaram ne kanar, ne kabuk malar gider. Hep yanar kaçsam kaçamam. Her yerde kokun var. Sensiz uyandım kaçıncı günüm. Aynada gördüğüm yorgun yüzüm bana hiç tanıdık gelmiyor inan. Sensiz uyandım kaçıncı günüm. Aynada gördüğüm yorgun yüzüm bana hiç tanıdık gelmiyor inan. Yaxşı, yaxşı bir Rafet El Roman. Bəli, Rafet El Roman. Xanəndə Rafet El Roman. Əla. Ziyad xan, gəl. Sazda bir ifanı eşidək, bu mahnılardan birini. Rubrikalarımız devam edəcək, növbəti rubrikamız da var. İfalarınız olsun sonra. Buyur. Thank you.
Bu hansı havaydı? Hansı aşk havasıydı? Hansı? Baş sarıtı. Ha? Sen o problemli mahnı hansıydı? Baş sarıtı. O problemli mahnı hamı el arasında ona acı aşıkların diline düşüb Səməndəri havası deyirlər. Aha. Onu mən oxudum, sonra məndən sonra çoxları oxudu. Nə bilim, hərə öz bildiyi şeiri oxudu. Ancaq mən onu bu TikTok'da canlıda da həmişə deyirəm ki, aşıqlara deyirəm ki, bu aşıq havasına qarışdırmayın. Səməndəri havası deyil o. Nədir bə? Mənim atam aşıqdır, mənim əmlərim məsələn aşıqdır da, sənəti bilirlər. Mən təhsil alıram, aşıq meytini bütün Respublika tanıyır. Biz bir gün meyti məlumdan oturmuşduq, dedim, ay məlum, bu Səməndəri havası deyil axı. Səməndəri havası indi aşıq bilənlər, a belən ilqar verdim, ey ilqarına gəlmədi. Çıxıbdı yanında yalanım Həcər. Ona bu Səməndəri budur. İndi oxuyacağam. Ona biz mən müəllimimlə birgə ona biz ad qoyduq. Buna Səməndəri döndərməsi deyək. Aha. Yəni Səməndərin yanına döndərməsini də qoyduq. Bəli, oxşarlığı var, amma Səməndəri havası deyil o. Birazdan onu eşidəcəyik bizim Ziyafan qardaşım. Hamı Səməndəri deyir. Xeyr, mən buradan efir vasitəsilə nə demək istəyirəm? O Səməndəri, yəni o Səməndəri havasıdır da, yəni o yəqin aşıq oldu o. Hə, deyil olur ki, o mahnı yəqin onun adı ilə bağlıdır. Səmədi var. Səmədi var. Aşıq Səməd oxuyub elə o vaxtlar. Məsələn Səmədi havası olub. Hə, bu da Səməndəri havası. Bunu Səməndəri döndərməsi deyək, ya gözəlləməsi deyək. Mən döndərməsi deyirəm. Aha. İndi onu birazdan oxuyacağam. İfa eləyərsən onu. O Səməndəri havası deyil. Deyil. Səməndəri indi zümzümə elədiyim. İndi Nisbət Sədrayev oxuyacaq. Canlı-canlı Nisbət. İstəyirəm oxuyasan. Hansı mikrofon? Buyurun. Nisbət Sədrayev oxuyur və birazdan
açıqlama verəcəm səsləri. Şirin yuxu olaydı gözlərinə dolaydı sənə vay vay çaydı gecə gündüz sənə
Thank you.
Bəs sən vay vay. Çox sağ olun. Möhtəşəm. Həqiqətən möhtəşəm. Gəl görüm. Papuri var, papuri. Onu səsləndirək. Thank you.
Teşekkürler. Vurun da vurun dostlar. Tamaşa sahamız ne yazıb? Hər birinizi salamlayıram. Sizin verilişinizin daimi izləyicisiyəm. Göyçaydan yazıram. Mən də musiqi məktəbində xanəndəlik sənətini öyrənirəm. Adım Nicat, 13 yaşım var. Uğurlar sənə Nicat. Salam qardaş Ağdaşdan salamlayıram. Hər birinizə salam olsun. Supersiz. Ziyadxan qardaşımızdan gözəl bir seyqəs deyirik. Ağdaşdan yazıblar, yəni Ağzıbir kəndi, Elgizli yazan. Sərxan yazıb, bizim dəyərli dostumuz, ifaçı və sənin də qohumun, qohum əqrabaların. Əm oğlu. Salam əziz qardaş, efri izləyirəm, maşallah, çox gözəl, bir-birindən gözəl qonaqlarınız var. Qucaq dolusu salamlar söyləyirəm, Sərxan bildirib. Ağdamdan Ramin gitara ifaçısı yazıb, salam gözəl insanlar, dəyərli qardaşlar. Qonaqlarınızı salamlayıram, yaxşı mahnılar ifa edirlər. Qızılgül müəllimə də Ağdamdan yazır. Və bir qonağımız yazıb ki, mən yat planetli görsəydim, soruşardım, görüm, orada televiziya var. Həqiqətən maraqlı olardı, yer mənə dar gəlir, mən də soruşardım. Bəlkə o televiziyada İboşa açmaq olar, yat planetli. Yat planetlərinin bir İboşa orada qəşək olardı. Ora bəs necə gedib gələcəyik? Yat planetinin İboşa, orada qalacaqdım da, oranın öz müğənniləri var. Biz necə gəlib gedəcəyik? Oranın öz nisbəti var. Orada da hamı bir-birinə oxşuyur. Hamı da bir-birinə oxşuyur. Hamısı da bir-birinə oxşuyur. Hamı deyil oxuyur. Əla sağlı idi, bax, o, bəyəndim. Deməli, Ziyadxan, söz açdığınız və biraz öncə də bildirdiniz mahnı oxuyasınız, amma bir salamım var, bir təbrişim var. Sabah, deməli, Zərdab rayonunda yaşayan İsmail dostumuzun atası Nazim müəllimin doğum günüdür. Təbrik edirəm, yüz yaşasın. Elinizdən, obanızdan, axsaqqallıqdan əksik olmasın. Bir daha təbriklər, Allah ömür versin. Bu musiqi, indi oxuduğum musiqi, İbrahim, bizim dostumuz var, Tofiq Abbasov. Mənlə, həmişə məni gələndə, yol çıxanda, iz çıxanda tək qoymur. Onu da salamlayıram, əziyyət çəkirəm, mənlə gəlir. Bu musiqi, oxuduğum musiqi, onu da xoşuna gəlir. Neydi onun adı? Səməndəri döndürməsi. O musiqindən oynaya-oynaya gəldik, oynaya da gedirik. Gəl, oynaya-oynaya da. Salamlar olsun. Var olun. Hal-hazırda səs verməyə görə, Rəhman Cəbrayıllı 72% səslə öndədir. Samir Abuşov 28% səslə geridədir. Bu bizim İboşo izləyicilərinin səs verməsidir. Proqramın sonunda nəticələr açıqlanacaq. Buyur, Ziyadxan. Sallanma,
Bravo. Əla. Möhtəşəm. Nisbət xanım. Bir sevilən ifamız da qalıb Nisbət xanımın repertuarında çox sevildi bu ifa. Onu təqdim eləyək, daha sonra Rəhman ifası ilə proqramımız bitəcək. Buyurun dostlar, təqdim eləyin. Hə. Mənə şirin gül
Çox sağ olun Nisbət xanım, Nisbət Sədrayeva. Təşəkkürlər. Hə, səs vermənin nəticələrini açıqlayacağam. Çox sağ olun gəldiyinizə görə. Emil Məmmədov, Ziyadxan Kəlbəcəri, Nisbət Sədrayeva. Dostlar, son olaraq Rəhmanın da bir sözü olacaq. Bugün ona dəstək göstərən tamaşaçılarına yəqin ki, mən son açıqlamaları vermək istəyirəm. Artıq bu günə gələn, deməli, bizim paylaşdığımız hekayəyə 527 nəfər fikir bildirib. Bunların 72% bu səs vermənin 72% Rəhman Cəbrayılını dəstəkləyib və 28% isə Samir Abuşovu dəstəkləyib. Dostlar, bu yalnız İboşovun göstəriciləridir. Mən yenə bildirirəm, bu bizim proqramımızın göstəriciləridir. Xalq 10 milyondan çoxdur. Azərbaycan hüdudlarından kənarda yaşayan azərbaycanlılarımız var. Rəhman Cəbrayılının sevənləri kütlə çoxdur, Samir Abuşovu sevənlər kütlə çoxdur. Biz göstərici deyilik. Sadəcə bu bir şoudur. Bugünkü şounun qalibi də Rəhman Cəbrayıllıdır. Çox sağ ol, İbrahim bəy. Var olasan. Çox sağ ol, İbrahim bəy. Var olasan. Təbii ki, yenə mən əvvəlki olduğu kimi deyirəm, yəni bu bir şoudur. Və şounun da tamaşaçıları, yəni mənə səs verdikləri üçün təşəkkürümü bildirirəm hər birisinin qarşısında. Mənə ümumiyyətlə diqqət eləyən, ifalarıma hörmət eləyən, necə deyim, mənim ifalarımı bəyənən hər bir izləyicilərimizə təşəkkürümü bildirirəm və qarşılarında baş əyirəm. Yəni buradan Samir Abuşov da qardaşımıza da salamlayıram və onları bol olsun. Sadəcə olaraq yenə siz özünüz gözəl sənətkar, gözəl sənətkar dostumuzdur, qardaşımızdır. Yəni sadəcə olaraq yenə şounun bir bəli, şousudur bu. Bu şouda olan bir bəli, çox nəticədir. Bu da İboşovun tamaşaçıları. Var olsun, yenə tamaşaçılarımız. Hər birinin qarşısında baş əyirəm. Minnətdaram. Gəl, təşəkkür. Rəhman Cəbrayılın ifası. Yeni bir İfa, rolik, yeni... rolik deyək də. Yəni klip. Video çarxı. Video çarxı, inşallah. Buyur, Rəhman. Çox sağ ol, var ol. Dostlar, bugünlük bizdən bu qədər. Sabah inşallah 19:00-da başqa ifaçılarla, başqa sənətçilərlə görüşünüzə gələcəyik. Saat axşam 7-də bizə baxmağı unutmayın. Gecəniz xeyirə. Buyurun, təqdim edin.